Yeniden studiyamızdayız değerli tamaşaçılar ve kaldığımız yerden devam edirik. Hörmətli Məhbub Bey, söz sizdədir. Mən istəyərdim, indi dostlarımız bir neçə müstəvidə bu vəziyyəti anlatmağa çalışdılar və xüsusilə də biz Güney Azərbaycanın talanmasından bəhs edirik. Bu, hansı sərvətlərdən söhbət gedir? Güney Azərbaycan nəzərə almaq lazımdır ki, həm yeraltı, həm də yerüstü sərvətləri ilə olduqca zəngindir. Bəs bugünkü Fars Molla rejimi bunu necə talayır? Hansı müstəvidə bunları həyata keçirir? Necə satır? Bu proseslərlə bağlı da bizi məlumatlandırsa çox sevinirəm. Rusi Bey, ben bu arada Mensah Hanım'ın söhbətinə qoşuluyam, qatılıyam. O da budur ki, biz nihayətdə İran o mərkəzi hakimiyyəti, beyti, sipahi və bütün o bürokrasisin biz tənqiddən qıraqlar, yəni olardılar ki, Azərbaycanın. Bu molları görə istəyirlər, göstərəyirsiniz. Bunların işləri. Bir tərəfdən Məhəmməd bəy və Məhsa xanımda söhbətlərində var idi ki, biz bu məsələnin eksperti deyirik. Amma mən çəkinmədən bu məsələni deyəm, təbiətən biz eksperti deyirik. Biz nə həvaşınası yoxmuşam mən, nə ekoloji yoxmuşam, nə işimdir, nə biləyəm ki, təbiətən bir fizik yoxmuşuq Dəbiristanda belə bir məsələlər üzrə. Amma bir millətin orqanik bir düşünəni olar, milli fəali olar, milli deyilər o, nə deyilər, çalışanı olar, siyasətçisi olar, yazarı olar. Biz nə iş görüyoruz? Günləri Məhəmməd bəy Rəhmanifər bir ad apardı, Kahve Mədəninin. Kahve Mədəninin mən yazısını oxudum, danışığın yazı da deyəndə 4 dənə sətir yazıb diyor. O 4 sətiri Ərdəbildə milli fəalları mən ağzından eşitmişəm. O deyir ki, eşikdən axtarmayın bunu. İran sınırlarından qıraqda Urmi gölünün qurmağını siz axtarmayın. Bu bulutları əri-bəzər edirlər, yox edirlər, filan edirlər. Bunları buraxın o tərəfdən, bu tərəfdən. Sinin işidir, filan işidir. Onun söhbəti yoxdur. Bunu bugünləri bazarda, Ərdəbildə, Təbrizdə, Rastov küçədir və bu söhbətləri edən bizim həmvətənlərimiz var. Yəni, mən görə Azərbaycan millətindən söhbət edəndə siyasidirlər bunlar. O yüzdən ki, nə azadçılıq var, nə yemək var, nə işmək var. Millətin işi budur ki, müdamaqlara görə ki, mən bu itirdiklərim nəyin səbəbi nədir? Səbəbi millət gedir, axtarır, Kahve Mədəninin günlərinin Instagram səhifəsi vardır. Bütün məlumatını orada paylaşır. Əlbəttə, Kahve Mədəninin danışandı, o əgər istəsəydi, qalardı da İranda, vəli qoymadılar qalsın. Kahve Mədəninin qıraqda. Mən dünənləri yox, sırağa gün İran şəbəkələri məmulən mən izlərim, hamısı. Onların təfsirləri, onların xəbərləri, onlar İranın özünün, Molla rejiminin özünün o deyil, gözlücü ilə, o eynəklə mən məsələlərə baxaram, gətirərlər, ekspertlər danışdırırlar. Dünənləri yox, sırağa günləri bir xanım gəlmişdi, həvaşınası bu havanın pişbinini beləmək ki, gələcəkdə qar yağacaq, yağış yağacaq. Onu gətiriblər, deyirlər ki, Türkiyə ilə İranın sınırında havada fərq nədir? Bu da qədər deyir, bu elmi döyür. Ola bilər, hətta bir metrdə də eqlim eləyə bizim təsir bıraqsın. Bizdə qulaq asıyor, bizdə eşidiyor. Onların söhbətləri münəkisi. Amma o yüzdən mən dedim, Məhsə xanım söhbətlərini razıyam ki, ya məsələn, Məhməd bəlkə deyir ki, biz ekspert deyirik, amma ekspert də bunu deyir. Ekspert də deyir ki, əcək problemi axtarırız, İranın içində axtarır. Boş verin siz Çini. Çinən gəl bir nəfər mal satır, kimdir onu satan? Çinən əqin İran açan kimdir? Bir siyasi bir hakimiyyətdən söhbət ediyoklar biz. O siyasi hakimiyyət kimdir? Sipah paslarındır. Siz diqqət edin, 10 milyard ton, 10 milyard ton Qərbi Azərbaycanda mədəni varlıqlar var. Mədəni varlıqlar, mədəni varlıqdan mən söhbət edəndə bu qızılı var. İndi Urmi gölündən söhbət edəndə mən dostlarım bir tweet vurmuşdu, ora baxıydım və sonra getdim, axtardım, görəm ki, bu tweet elə yalandan bir tweetdir ya yox. Axtardıq bizdə, bizdə axtarı yoxdur. Bizim işimiz budur ki, axtaraq görək ki, düzdür, yalandır. Urmi gölünün duzunun içində sodium var, potasiyum var, litium var, mənyazium var, kolor var. Sulfat var, bikarbonat var. Mən üçün mekanik oxumuşam, bizim bir dərsimiz vardı, şinaxtı xəvas və məvad deyərdilər. Bunların hər birinin dəyəri vardı, yəni hər birinə siz diqqət eləsiniz, hamısı dəyərli bir maddələrdilər ki, Məhməd bəy söhbətlərindədir ki, Urmi gölünün duzu da adlı bir duzdan biz söhbət eləmiyor. 20 milyon ton illik Urmi gölündən əlin duz istifraz olunur. Götürürlər, aparırlar. Bu indiyə aiddir, 17-18 ildir bu işi görürlər bunlar.
Qabaq gör qurumamışdı, haşiyəsindən apar edilər. İndi də kamyonlarla, maşınlarla rejə gedirlər vəsətində. Göz baxı, millət baxı, biz baxıyıq, hamı baxı, cami, cəhanı baxı, ekolojistlər də baxı, gəlirlər, duzu götürürlər, apar edilər. Bu hakimiyyətin gördüyü işdir. İndi təzəlikdə bu məsələ vəxti trend olubdur, vəxti gündəmdədir, vəxti bu məsələ haldır, özü də nə vaxt? Qışda, qış mövsəmində. Qış mövsəmində bürünər bizim millətimiz Azərbaycanda təbiətən təzahüratdır filan da bu məsələlərdən. Mən siyasi əsən qoydum, qoyaq qırağa. Sən belə bir məsələ ki, millət əgər istəsə də qırağa çıxa, hansı problemlərlə üzbəyüz, o da qalsın eşikdir. Amma bürünərdir, o şirkətlər ki, adları vardı, KVSO'dadır. KVSO'da bir şirkətdir ki, o duzu götürür, gətirir, başına min bəla gətirəndən sonra, istehsal eləyəndən sonra, ondan istədiklərini çıxardığından sonra, onun pəsabın, onun o artığın yenidən Azərbaycana boşaldı, yenidən Azərbaycanın torpaqlarını zəhərlidir. Adam bilmək ki, harasından danışsın. 17 ildir, 15 ildir ki, mən Urmuca önünə görə oxuyam. O mütməndən bu televizyonda adam bir şəxsi yoxdur. Məmməd bəy deyib, mən bilməyəm, bizim başqa dostlarımız, Məhsə xanımdır. Siz özünüz Şimali Azərbaycandan Urmi Gölünün bu faciəsinin, bu ekolojiki bir terrorun Azərbaycanlıların ekosistemin bir-birinə qırmağına vaqifsiz. Yəni siz özünüz və biz zəmbiləyirsiniz. Yəni bu həddə zəng gəlib çatıb. İndi fəqət buna məhdud olmayın ki, Əndəriyandan qızıl aparırlar, Zərəşurandan qızıl aparırlar, mis aparırlar. Biz vəxt ediyoruz ki, Azərbaycan müstəmirədir, Azərbaycan müstəmləkədir. Azərbaycanı istihmar edirlər, Azərbaycanı istəyirlər, aradan aparırlar. Bunlarda siyasi bir yönlər vardır. Biz eləyə bilirik, Çinlə danışaq. Çin bu işi görə bilər, təbiətən. Hakimiyyətdən bizə bərcərək yapışaq. Hakimiyyət kimin əlindədir? Hakimiyyət mərkəzində oturan oligarşının əlindədir. Hakimiyyət bandı kirmanın əlindədir. Azərbaycanın misin və ərzığından kim daşıya aparır kirmanı? Azərbaycanın urmudan, zərşurandan, qızılın kim daşıya aparır? Mərkəzdə istehsal eləyir, satı, şimşəli sonradan verir Hezbollahın teröristlərinə, Həmasın teröristlərinə ki, məntəqədə bütün cəng yola salsın, savaş yola salsın. Ya Ermənistana sursat silahı hansı pınla alır İran rejimi eləyə bilsin ki, onlara nə deyirlər, mənabə təxsis versin, onlara mənabə versin. Bu, İranda olan hakimiyyətin içidir. Mərkəzdə oturan o bir bürokrasiyadan, bir oligarşdan söhbət eləyəm ki, inanasınız, bu məxsusən intixabata yoxundur. Biz hələ də mənim həssasiyyətim vardı. Güney Azərbaycanda bir həmiyyətdən də söhbət olunu. Bəzilər deyirlər ki, bəli, Güney Azərbaycanı əgər millətin təmsil eləyən bir siyasi bir fitiş var, siyasi bir qüvvə var, siyasi bir güc vardır ki, eləyə bilir millət təmsil eləsin. Bu intizarı kim bunlarda yaradıb bizim millətimizdə ki, milli hərəkət gərək sabahları bir gün 500-600 nəfər xiyabana eləyə bilsin, insan tövsün, ya 1000 nəfər, ya 5000 nəfər ki, hakimiyyət gəlsin məsələn o gölü bu qurulmaqdan, bu faciədən tutarsın. Onsuz mən bu 6-7 ayın ərzində 500 dənə mən sizə ad saya bilirəm dənə-dənə günləri listim var. Elə bu verilişə görə listi mən çıxartmışam. Sayım deyim ki, bunların hamısı tutulublar. Bunların hamısının da Urmi gölünə görə pərvəndələri vardır. Hamısı da Urmi gölünə görə tutuklananlardırlar ki, bürünləri yenidən tutulublar, yenidən tutuklanıblar. Bu milli hərəkət mən başa düşməyəm. Bizim milləti bəzən qoyub burağa günü Azərbaycanda. Milli hərəkətdən yapış yox ki, olan gücü ilə hər bir məsələni qaldırı. Siyasi ərsədə bir dənə məsələ vardır. Sən əgər problemi eləyə bilirsən, millətin gözündən, deyirlər, qabağında saxlayasan, o baskı ki, hakimiyyət tərəfindən vardır, İran rejimi tərəfindən vardır, sən eləyə bilirsən ki, onu gündəlikdə saxlayasan, o göz milli hərəkətdir. Güney Azərbaycanın mən millətindən söhbət eləyə bilirəm. Bu millətin günləri səhnədə olmamazlığından eləyə bilirəm söhbət eləyəm. Və bir tərəfdən, o fisad ki, Güney Azərbaycanın millətinin o yuxarı layələrində yaranıbdır, o mühafizəkar layələrində. Onlar Güney Azərbaycan milli hərəkatına da lətmə vurirlər bir tərəfdən. Bir tərəfdən də Azərbaycanın ekosisteminə, ekolojisinə, iqtisadiyyatına da ziyan vurirlər. Nə zülk? Dünən yox, sıraqa günləri mən rəisinin səhvəsini izləydim. O molla rəisinin, adam öldürənin, qatilin, rəis cümhurun. Orada mən diqqət edəyəm, görəyəm ki,
50 nəfər bu elit cəmliyyətdir. Bütün hezblərdən, bütün təşkilatlardan, İrançı təşkilatlardan, İranda olan bütün təşkilatlardan. O Pezeşkiyan ki, onun rəddi səlahiyyət edirlər məclisdən, gedib oturub yuxarı başda orada başlayıb ki, rəisi ilə söhbətə. Güney Azərbaycan millətinin içində əgər bir danışqahı vardı, əgər bir universitə bitirən vardı, o günləri əgər Pezeşkiyana bayraq saxlayı, ona pərçəm saxlayı. Milli hərəkatın, milli aktivistin sözü onunla da olmalıdır. Sən günləri bu fasid nirləri ki, sənin gölü vurduqlar, mədənləri talan edirlər, insanları ki, beynindən aparıblar, qururu da ki, tapdalıyırlar 24 saati. Sən əgər günləri də, bu tarixdə də, güclü ölkələr də sənin arxında olsa, sən əgər bu fisadın içində üzeysən, Pezeşkiyan kimin adamın arxasında durmaqdan asılıdır yox. Yenə də sən deyirsən ki, bu verilişlərdə də olubdur. Bizim bəzi təhlilçimiz gəlibdir, söhbət edəndə deyibdir ki, bəli, Pezeşkiyan ya o hakimiyyətin o qətarı vardı, treni vardı, trendən düşənlərdən bizə deyə bildi, o gələcəkdə bəhrə aparaq. Hansı bəhrəni biz aparacaq? Aydındır, aydındır, hörmətli Məhbub bəy. İndi bu mövzuya davam eləyəcəyik və nəzərə alaq ki, təxminən efirimizin yekunlaşmasına 15 dəqiqə müddət qalıb. İndi çox rica edirəm hər üçünüzdən, hər üçünüzə verəcəyim suallarla bağlı 5 dəqiqə müddətində cavab verək. Hörmətli Məhəmməd bəy, Məhbub bəy çox maraqlı bir mövzu, müzakirə mövzusu yaratdı, xüsusilə milli hərəkatla bağlı. Ümumiyyətlə, milli hərəkatın ülmi konusunda, ülmi məsələsində tutumu, ümumiyyətlə axsaqlıqlar hansılardır, ümumiyyətlə sizin xüsusi təklifləriniz varsa, onlar nələrdir? İstəyərdim bu mövzu ilə bağlı 5 dəqiqə müddətində fikirlərinizi dinləyə rica edirəm. Valla, Rusif bəy, milli hərəkət dediyimizdə, yəni elə ilk günlər günü Urmu gölü məsələsini gündəmə gətirən bir hərəkətdir. İndinin məsələsi də 16-17 il bundan qabaqdan Urmu gölü məsələsi ilə məşğul olubdur. Hələ o zaman ki, kimsə Urmu gölünün qurulmasına, qurudulmasına inanmırdı. Azərbaycan Milli Hərəkəti və Azərbaycan Milləti bu məsələni gündəmə gətirməyə çalışdı. Müəyyən dərəcədə də başarılar əldə elədi. Neçə-neçə seyirlərdə hətta meydanlara töküldü, küçələrə töküldü, etirazlara başladı. Müəyyən dərəcədə də eləyə bildi öz səsini hətta dünya ictimaiyyatına çatdıra. Baxın, bu günlərimizdən Avstraliya kimi bir ölkənin dərs kitablarında Urmu gölü məsələsi daxil olunub və dərs verilir. Yəni, bu günlərimizi yeri gələndə Japon kimi ölkələr Urmu gölünün yenidən ehyası üçün müəyyən qədər yardımlarda bulundular. İşim yox ki, bu yardımlar Urmu gölü üçün xərclənmədi. Amma məsələ buradakı Azərbaycan Milli Hərəkəti bu mövzuda yetərincə fəal oldu. Bəlkə bizim son zamanlar biraz, bu mənim baxışımdır, bəziləri fərqli baxa bilərlər. Özəlliklə bu il ki, bu fəlakət daha artıq özünü göstərməyə başlayıbdır. Bəlkə hakimiyyətə daha artıq demək olar Azərbaycan milləti daha doğrusu. Təbən Milli Hərəkət də onun bir içində olaraq daha artıq hakimiyyətə bir gözdağı verməli idi, qorxutmalı idi, baskı və fişar gətirməli idi. Çün bu hükumət zaman-zaman bu televizyonda dediyim kimi sadəcə küçələrdən hesab aparır, meydanlardan hesab aparır bu hükumət. Bəyanat verməklə, yazı yazmaqla, o qədər ciddi məşğul, yəni ciddiyə almır bunları. Qorxduğu sadəcə bir şey var, o da insanların küçələrə tökülməsidir, insanların meydanlara tökülməsidir. Mən şəxsən belə hesab edirəm ki, Urmu gölü məsələsi, bayaq da dedim, Azərbaycanın ölüm qalım məsələsidir, var və yox olma məsələsidir. Bu cinədə mənim sözüm deyil. Baxın, bəzi dostlar bəzi sözləri deyirlər, mən bilmirəm, istəmirəm çox cüziyyətə qatılam. Amma məsələ buradadır, hamı bir sözü deyə bilər. Bəli, bir sözün mütəxəssisi durub bir söz deyəndə o məsələ bir az fərq edir. Yaxşı, biz illər boyu deyirdik ki, mən özüm şəxsən 50 yerdə demişəm ki, Azərbaycanda bir gün nəmsə aparıb sandıq qoysalar və insanlardan səs haqqı versələr və desələr səs verin ki, Azərbaycanla birləşmək istəyirsiniz. İlə bu televizyonda zaman-zaman bu məsələni dilə gətirmişəm ki, iynə ucuza şübhəm yoxdur ki, 50-dən yuxarı
İndi nə qədər yuxarı ayrı bir bəhsdir. Bəli, 50-dən, %50-dən yuxarısı deyir ki, biz İrandan ayrılırıq və Azərbaycanla birləşirik. Baxın, bu sözü bilməmsi bizim şayet elə bir çox insanlarımızdan da soruşsanız, Təbrizdə də, Ərdəbildə də, Zəncanda da bu sözü bəlkə eşidə bilərsiniz. Amma bunu gəlib bir nəfər ki, bu konuda çalışma aparıbdır. Mən keçən proqramda Şöhrət bəylə bərabər var idik. Burada bir universitə tərəfindən aparılan bir araşdırmanın dilicə bu sözü dilə gətirildi. Bu bir bilimsəl mahiyyət kazanır. Baxın, bilimsəl mahiyyət kazanmaqla insanların sokakta, küçədə danışmalarının fərqi sadəcə buradadır. Onun üçün mən belə düşünürəm ki, Urmuqölü məsələmizdə İranın lap rəsmilərinin belə dilə gətirdiklərini biz nəzərdə alırıq. Onların bəzən o müxaliflərin sözləri çox mühümdür. Müxaliflərin sözləri çox mühümdür. Müxaliflər özləri deyirlər ki, Urmuqölü qurudulsa, Azərbaycanda ən azı 5 milyon insan köçmək zorunda qalacaq. Bunun anlamı nə deməkdir? Bunun anlamı budur ki, Urmuqölünü quruduruq, ta 5 milyon Məhmet insan... Məhmət Bey, çox özür istəyirəm sizin söhbətə girməkdən. Bunu fəqat müxalifət demək ki, bunu İsa Kəlantəri də deyir söhbətlərində. Deyir ki, İsa Kəlantəri deyir ki, Azərbaycan bütünlüğü ilə görə köçər. Yəni, belə bir söhbətlər var. Məhmut Bey, əgər icazə versən sözlərimi qurtarsam, İsa Kəlantəri bizdən deyil ki, İsa Kəlantəri ilə Urmuqölünü qurudanların biridir. İsa Kələntəri zamanı gələndə bir nəmsi özünü demək olar hükumətin qarşısında qərar verir cuya ki, qabaqcalar o demək olar səhvlərini, səhvi ki demeyim, cinayətlərini örtbastır eləsin. İsa Kələntəri zamanında Azərbaycan məhkəmələrinin qarşısında yo, daralmalı. Mən ki, opozisiyondan, müxalifətdən, qıraqda da hakimiyyətin öz içindən də adam vardı ki, deyir ki, gərək transfer olaraq insanlar ora quruyandan sonra künfəyəkin olacaq Azərbaycan. Buyurun. Buyurun Rus Bey. Çox təşəkkür edirəm Məmməd Bey. Hörmətli Məhsa xanım, istəyərdim elə bu mövzunu davam etdirək. Ümumiyyətlə siz əlavələriniz var mı hörmətli Məmməd Bey'in fikirlərinə bu mövzu ilə bağlı? Qiymətli Rusif Bey, biraz mövzu dağıldı bilmirəm. Urmiya Dəryasından mı devam edir, yoxsa Güney Azərbaycan Milli Hərəkətinin məsələni necə önə sürdüyünə icazə buyursunuz. Bəli, bəli, bəli. Hərəkətlə əlaqəli bir neçə cümlə deyə bilərəm ki, Güney Azərbaycan Milli Hərəkəti özəlliklə çox dərin tarixi kökləri vardı bizim toplumumuzun içərisində. Yəni, köklü bir hərəkət. Yəni, bu xalqın bir parçasıdır, bir məhsuludur. Bir beyninin məhsuludur. Mən hər zaman bunu deyərəm. Düşünən beynidir. Bir də düşünən beyin, yəni çalışan beyin, ağıllı, ağıl. Ağıl çox önəmlidir. Ağıl eğitim və cəsarətlə daha da dəyərliləşir. Yəni, çox insan var, hər biri olmazsa heç bir işə yaramır. Amma Güney Azərbaycan Milli Hərəkəti bu xalqın düşünən beyni, eğitim görmüş, yəni milli məsələlərdə özünü gəlişdirmiş, xalqın yeri, xalqın beyni olaraq düşünüb, sorunları mənimsəyib və bir tərəfdən də bunu dilə gətirməyə, bunu bunun hesabını sormağa cəsarətli olan bu xalqın övladlarıdır. Yəni Güney Azərbaycan Milli Hərəkəti Cənubi Azərbaycanın özətidir, özüdür. Özü. O mənada bunu geçən danışıqlarımda da dedim. Mən bu məsələni çox yaxından bildiğim üçün deyirəm. Yəni, özəlliklə məhkəmə sürəcləri, tutuqlananlar, tutuqlananların bir çoxu ilə ailə dostluğum, yaxınlığım olduğu üçün deyirəm ki, çox insanın Urmiya Dəryası üçün apardığı mübarizədən dolayı həyat xətti dəyişdi. Bilirsiniz nədir? Bunu örnək verəcəm, ad verməyəcəm, amma örnək verəcəm. Təbrizdə 12 il qabaq, 12 il qabaq və ya 12 il qabaq, bəli, Qumtəpədə tutuqlanan bir qrup var idi qardaşlarımız. Hamısının, yəni Urmu Dəryası üçün bir toplantı qurulmuşdu, sonra hamısı tutuqlandı. Hamısının həyat xətti dəyişdi. Həyat xətti dediğim, hamısı milliyyətçidir, hələ də mübarizəyə davam edirlər, amma
büyük əziyyətlər hələ də onların həyatının bir parçasıdır. Sırf o toplantı və sırf Urmu Dəryasının o xiyaban hərəkatına qatıldıqları, oranın beyninin bir parçası olduqları üçün. Onun üçün biz millətimizlə də həqiqətən çox layiq bir millətdir. Bu qədər xarici qüvvələrin heç bir himayəsi olmadan və bunu siz də işarə elədiniz. Çifte standart davranan qurum, quruluşlar arasında ki, həqiqətən çifte standart davranırlar, ikiyüzlülük edirlər, bəzən görməzdən gəlirlər. Bu məsələ bir çevrə məsələsidir, bunu unutmayaq. Yəni, hər yerdə bir çevrə məsələsi üçün belə bir mübarizə olsaydı, dünya ayağa qalxardı. Bunu qəbul edək ki, söz konusu, mən bunu geçən də qıyaslamalarımda dedim, söz konusu Azərbaycan olduğunda hamı üç meymunu oynayır. Yəni, dünyada da biz bunu görürük. Necə ki, bizim torpaqlarımız işgal altında var idi, qətnamələr var idi, Ermənistan oradan çıxmalı idi, amma kağız üstündə qalırdı. Axırda özümüz, yəni öz qüvvəmizlə torpaqlarımızı təmizlədik. Bu məsələ ilə əlaqəli də çevrə bazında belə baxsaq, belə bir mübarizə örnəyi dünyada yoxdur. Bunu böyük bir cəsarətlə deyirəm. Ən az minlərcə insan Urmiya dəryası üçün tutuqlanıbdır, məhkəmə olubdur, şallaq yiyibdir, təhsildən atılıbdır, işdən atılıbdır. Hələ də mülteci həyatı yaşayır, hələ də sürgündə yaşayır, hələ də əziyyətlər çəkir. Və o mənada xalqımızın bunun üçün mübarizəsini küçümsəməyək, dəyər verək, yetəri qədər, layiqi qədər dəyər verək və özümüzə güvənək. Bir də mən də Məmməd bəyə o nöqtədə qatılıram ki, İsa Kəlantərilər və falan falan bunlar sırf məşğul eləmək və Tehrana Urmiya dəryasını qurutmaq üçün, zaman qazandırmaq üçün sipər oldular. Aydın. Yəni, sipər qalxan oldular. Yusuf, mən çox özür istəyirəm. Burada bir esas eləyən bir ya mənim söhbətimi dostlarımız eləyə bilmədilər, avarırlar, ya mən yetirə bilmədim. Elə söz sizdədir, hörmətli Məhbub bəy. Çox rica edirəm, çox rica edirəm Məhbub bəy. Elə söz sizdədir, növbəti 5 dəqiqə ərzində, növbəti 5 dəqiqə ərzində. 5 dəqiqə ərzində. Əgər, söhbət bundandır ki, ekspertlər... Yox, mənim söhbətlərimdə, siz niyə elə aldınız bunu? Yox, mən yox, başqa bir söhbət yoxdur. Millətimizin daha artıq o fikirlərimizin bir-birindən, nə deyirlər, ola bilər fərqli ola, amma burada bir məchul bir məsələ vardır. Məchul məsələdir, yəni bunun üstünü açmaq lazımdır. Mən söhbətlərimdə Məhəmməd bəy işarə edirlər ki, ekspertin ağzından eşitmək milləti eləyə bilər iqnə eləyə. Millət ekspertin ağzından eşitsə, dilindən eşitsə, danışığından eşitsə. Mən Məhəmməd bəy bu sualı verə bilər. İran İnternəşnalda yorqan döşəklərin səriflər oturublar. Nikahəncə konserdən tutaq, kahvə mədənisindən tutaq, BBC-si İran İnternəşnalı. Fars dilində danışırlar, amma deyirlər ki, Urmi Gölünün bədbəxtçılığının hamısı amili siyasi İran rejimidir ki, kahvə mədənin özündə qoğub oradan. İndi mən əlan gələ oturam Günas TV-də deyəm ki, mən o qədər irəlləmişəm, mənim milli hərəkatım o qədər irəlləyib ki, şuarımda var, Azərbaycan talandı, millət oyan amandı. Bir ictimai, bir ekoloji məsələ gəlir, vəxti bir mivəsini veribdir, bir siyasi şuara təbliğ olunubdur. Millətin həddəqəlli budur, o əşdif qısımı. Bunu başa fükəndən sonra mən yenidən bir dənə əqəbgərd vura bilmərəm, yenidən xoşləşbarı vura bilmərəm. O yüzden elə ki, mən o misalı vurdum, dedim, əgər İsa Kəlantəri kimin adamdır, qavəmədən nəsən buraxa. O ki, gəldi bir zaman istədi, məsələn, İran rejiminin içində bir ekspert kimi fəaliyyət eləsin, sonradan durdu, qarşı getdi, yerlən Kanada'da oturubdu, qəşə kefindədir, Niyabaranın qırağında da oturub, abcı onun içi, sonradan deyir ki, bəli, İranda mən bir iş görə bilmədim, bitti, çıxdı, getdi, mən oturuyam, özü danışqahı dərslərimiz adına edəcəm. Vəssələm, Azərbaycanın millətidir, əktivistlərdir, mən məqdə deyəm ki, mən eləyə bilirəm, 500 dənə günləri ad sayam ki, günləri zindandadırlar, bunların əksəriyyətinin 190-ının günləri pərinəndəsi var Urmi Gölünə görə, mən bunu necə açıqlaya bilirəm? Yəni, Güney Azərbaycanda məsələ deyilsin, nədir? Biz hakimiyyətlə tərəf yox, hakimiyyətinin gücü var, qılı var, iqtidardadır, bəsizi var, itilatı sıfahı vardır və bir dənə də bizim bir qişrəz toplumumuz vardır ki, məsx olunubdur. Mənim söhbəti məmulən onlarlandır, yoxsa mən milli fəalim nə üçün mən bu günləri televiziyonda gələ söhbətlərimdə onu mühadəb qərar verəm?
o qışınla mənim, o kəsimlə, o qısımla söhbətimdir ki, deyəm ki, sən yerə öz tarixindən, öz varlığından, öz ekolojindən eləyə biləsən, defa eləyəsən. O orta təbəqə ki, əngəli iqtisadın içində yüzey büyünləri deyir ki, mənə nə dəxli vardır. Ərdəbildə oturub deyir, Urmanın mənə də dəxli var. Ya Təbrizə oturub deyir, mənə nə dəxli var. Amma bu məsələni aradan götürən bir dənə güc vardır ki, o gücə biz güc qatmalıyıq. Mənim söhbətim budur. Onu gündəmdə saxlayan Dünya Azərbaycan Milli Hərəkatıdır. Necə ki, Məhəmməd bəy söhbətlərində var idi və Məhsab xanım da söhbətlərində var idi. Yəni burada məsələ isə deyirəm ki, bizlərə aydın olmağına görə mən bu 5 dəqiqəmi belə bitirdim. Buyurun. Çox təşəkkür edirəm, hörmətli Məhbub bəy. Mənə bir dəqiqə icazə verin, üzr istəyirəm. Bir dəqiqə xahiş edirəm, son bir dəqiqəndə deyim. Bir dəqiqə, icazə verin. Bilmirəm, yəni Məhbub bəy niyə bəhsləri haşiyəyə çəkməkdən ləzzət aparır, mən orasını anlaya bilmirəm. Və bir təhər elə bir bilimə qarşı çıxma, elmə qarşı çıxma ruhiyyəsi görürəm. Bu heç doğru deyil, xoş deyil. Yəni KV mədəni İranda ətraf mühit demək olar örgütünün bir dönəm başqanı olubdur, sədri olubdur. Birləşmiş Millətlərin ətraf mühit demək olar örgütündə bu adam sədr müavini olubdur. Baxın, biz bir nəmsi bir araşdırma aparanda, əvvələn İran internasionallar nə rəbdi vardır, Məhbub bəy? Lütfən biraz da saygılı olun. Mən yox, mən cümləmi tamil dedim, yo, siz təhlilinizi buyurun. Siz söhbət eləyəndə mən gülümsəmirəm. Siz söhbət eləyəndə mən qulaq asıram və not alıram, gülümsəmirəm siz danışa-danışa. Biraz lütfən mən saygı. Mənim söhbətim budur ki, siz saxtari istirakçilisiniz, buraxıyorsunuz. Siyasi sürədə deyirsiniz ki, KV mədəni bildirin, büyünləri İbrahim Sabalan, Abbas İsani, Yürüş Mihrəli bəyini bilmir. KV mədəni büyünləri bir dənə bürokratdır, bir dənə teknisiyəndir, bir dənə təlim alınmış bir adamdır. Geri mənafiə hesab edəndə gəlir İrana, çox da bilir. Çoxları büyünləri, Güney Azərbaycanın Milli Hərəkatı, Süsleyir Arıqma. Daha icazə verir ki, mən də sözümü deyim. Olmaz ki, İran internasyonların mənim bir dəqli vardı. Yox, mən susuram, sən deyəsən, qurtarasan, sonra mən danışanda gəlirsən bir də sözümün vəsətinə. Mənim də bir onda söhbətim yoxdur. Buyurun, olmur ki, qardaşım, bir sus da. Buyurun. Çox xahiş edirəm, Məhəmməd bəy, son bir dəqiqəmiz var, onu da buyurun. Olanda, o zaman sən xəstə olanda, korona tutanda geçinə Yürüş Mehrəli bəyli dursun onu dərman eləsin. Çünki o da korona haqqında bilgisi vardır. Ya Abbas bəy dərman eləsin. Qardaşım, hər zadın bir yeri var. Biz burada Azərbaycan Milli Hərəkətinin önəmini azaltmırıq. Siz haşı yaparırsınız söhbəti, mən başa düşməyəm. Siz hər zaman, vəqti tənqidiniz vardır, mühatəbinizi qərar veririniz. Siz məni tənqid eləmək yerinə başlayırsınız, sözü ateysin, sonradan çıxıb gedirsiniz. Dostlar, televiziyonda yaxın. Beylər, çox xahiş edirəm. Çox xahiş edirəm. Bu mübahisəni, hörmətli Məhbub bəy. Dinləyin bir dəqiqə. Hörmətli Məhbub bəy, hörmətli Məhəmməd bəy. Bu mübahisəni saxlayaq sonrakı efirlərimizə, vaxtımız yekunlaşdı çünki hər üçünüzə, dəyərli Məhsa xanım, Məmməd bəy, hörmətli Məhbub bəy, hər üçünüzə təşəkkürümüzü bildiririk. Efirimizə qoşuldunuz, fikirlərinizi bildirdiniz. Minnətdaram hər üçünüzə. Çox sağ olun, var olun. Dəyərli Güney Azərbaycan Televiziyasının tamaşaçıları, daha bir efirimizin sonuna gəldik. Biz bugünkü müzakirəmizdə Tehran rejiminin Güney Azərbaycanla bağlı təhlükəli planlarının mahiyyətini anlamağa və bunları sizlərlə bölüşməyə çalışdıq. Bu dəqiqəyə qədər bizi izlədiyinizə görə hər birinizə təşəkkürümüzü bildiririk. Növbəti yayılmada görüşmək ümidi ilə sağ olun, salamat qalın.